Uşağın adı, soyadı və ünvanı deyin. Bu Kərimxanova Günel, Adil qızı. Qusar rayonundandır. Ha, Qusar rayonu, Qulaq kəndindən. Başı infarkt keçildi bu. Elə doğan 3-cü gün, 3-cü gün anadan olan, 3-cü gecə pis olub ümidəyə apardılar. Orada da malicə, bu palataya, o palataya, o şöbəyə, bu şöbəyə, ondan sonra qara qara evdə olmuşuq. Uşaq nervologiyədə olmuşuq, uşaq bədpada olmuşuq. Daha heç bir çarə yoxdur buna, çarə yoxdur. Çarəmiz nədir səhərdən axşama kimi bunu bamper geyindir, şamları al. Yoxdur deyir, orada deyir ki, bunun macı var, xaricdə var, 70 mindir, nədir istəyirlər, mən haradan getirim? Yeməyi bunu bamperse çatdıra bilmirəm, bunun şey, pensiyonu. İşlədi 2 manat pensiya var, keçən il martdan, indi də yoxdur. Səhərdən axşama şam al, duruq rəqlər, piçeni al. Pampersə çatdırmaq olmaz. 33, siz bilirsiniz, 60 qəpik, 35 qəpik edir pampers. Gündə heç olmasa 3-4 dənə pampers lazımdır. Harasa müraciət eləmişsiniz? Nə edim mən? Mən də 5 yandan dolanam, mən bibiyim onu. Hansısa hökumətə, idarələrə müraciət eləmişsiniz? Harasa yazmışsınız? Yazıb vermişik, hər yazıb verib o. Anası yazıb verdi, anası yazıb da anası nə eləsin, o deyə başıb varmanı özü də yanıb onun. Bəs nə cavab veriblər, hara yazmışsınız? Heç bir cavab gəlməyib hələ, Melik. Heç bir cavab gəlməyib. Çatıb deyə ancaq cavab gəlib çıxmayıb. Yazdığınız yerlərdə deyin, ha? Yazdığınız. Mən də dövlətdən istəyirəm, hükümət istəyirəm bunu. Bir hükümət olursun. O uşağı da mən oxutduram, o birini mən oxutduram burada. Yoldaşı hansı belə bir deyək də idarəyə müraciət edib, bunun haqqında yazıb, xahiş eləyib kömək üçün? Yazıb, mərkəzə də yazıb, burada yazıb, bizdə et aparatazda yazıb yoldaşı bunu. Yazıb, bir cavab gəlib çatmayıb olar. Onun heç kəsi yoxdur, onun da anası Azərbaycanlıdır, düşüb bu deyək Kəlbəcərlidir, Qidənin anası. Atası da Kəlbəcərdə injiner işləyirdi, o da rəhmətə gedib orada, infar geçirdi. Qalıb o yetim, qalıb mən saxladım. İndi mən də burada yaşayıram, 75 yaşım var. Mən də indi xahiş edirəm, hörmətli bizim şey, Mehriban xanımdan ki, buna bir köməklik eləsin. Hər şeydə köməklik eləsin, çatdıra bilmir anası, çatdıra bilmir valla. Ha. Mən onlardan xahiş edirəm, Leylə xanımla, bizim Mehriban xanımla. Mehriban xanım laf yaxşı adamdır, adı kimi özüdür, hamısıyla Mehribandır. Hamısına xidmət işləyir o, hamısına bir görürəm də televizorlarda da mən.